Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev, Birləşmiş Millətlər Təşkilatının Sivilizasiyalar Alyansının Ali Nümayəndəsi Nasir Əbdüləziz Əl-Nasir, Türksoyun baş katibi Düsən Kaseyinov Qəbələyə səfər ediblər. Rayon Mədəniyyət Mərkəzi ilə tanış olan qonaqlara məlumat verilib ki, nəhəng ağ royal formasında tikilən bina ətraf ərazi ilə ahəngdar mühit yaradır. Mərkəzin foyesi genişliyi və müasirliyi ilə diqqəti cəlb edir. Mərkəzdə teatr tamaşalarının, konsert proqramlarının, yeni texnologiya ilə təqdim olunan kinofilmlərin nümayişi və digər müxtəlif tədbirlərin keçirilməsi üçün hər cür imkan mövcuddur. Qonaqlara 5-ci Beynəlxalq Musiqi Festivalı haqqında məlumat verilib. Bildirilib ki, festival günlərində dünya şöhrətli musiqiçilər iştirak edəcəklər. Mötəbər qonaqlar Heydər Əliyev Konqres Mərkəzi ilə tanış olublar. Mərkəz barədə onlara ətraflı məlumat verilib. Daha sonra qonaqlar Çuxurqəbələ ərazisində min illik tarixi olan arxeoloji qazıntının gedişi ilə tanış olublar. Qonaqlara məlumat verilib ki, Beynəlxalq Arxeoloji Ekspedisiya tərəfindən qədim Qəbələ şəhəri yerləşən Səlbir ərazisində şəhərin şimal-qərb müdafiə istehkamları aşkar edilib. Bundan əlavə, yaşayış yerinin müxtəlif qazıntı sahələrində ərazinin min illik dövrünü əks etdirən mədəni təbəqələr aşkar edilib. Havva Qurbanqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.